Hamiyə salamlar. Gördüyünüz kimi bu ve bundan sonra bir neçə video ərzində Shopify'da 100 dollarla dropshipping etməyə çalışacağım. Təbii ki, Shopify dropshipping'in digər modellerden ne kadar çətin ve əziyyətli olduğunu bilirik. Ona göre de məqsədim en az bir satış həyata keçirməkdir. Gerisinin ise asan olacağına inanıram. Aslında bu videonu bir tek video halına seçmek istedim, ama sonra düşündüm ki, bu təxminən mənim bir ay vaxtım olacaq ve demin ola ki, siz bütün bu proseslerden uzaq kalmış olursunuz. Ona göre de videonu belə canlı seri halında seçirəm ki, sizden geri dönüşler alabilirim ve suallarınıza cevap verebilirim. Her şey aydındırsa gəlin başlayaq. İlk için tabii ki öğrenmek oldu. Burada Gürkanzonun video təliminden ve başka YouTube materiallarından istifadə edirəm. Həm Türk, həm xarici. Biraz məlumat sahibi olduqdan sonra hədəf auditoriyamı, nişimi ve planımı müəyyən etmək için araştırmalara başladım. Nəticə isə belədir. Deməli nişim mətbəx olacaq. Yəni mətbəx məhsulları satacağım. Hədəf auditoriyam isə mətbəxtə çox vaxt keçirəm və bu zaman bəzi problemlərlə qarşılaşan insanlar olacaq. Mən isə həmin problemləri həll edə biləcək məhsullarla onların qarşısına çıxmağı planlaşdırıram. Təbii ki, Shopify'da ən önəmli şeyin hədəfi düzgün seçmək olduğunu bilirsiniz. Nişin mətbəx olduğuna görə ona uyğun ad, slogan və logo hazırladım. Logonu Illustrator vasitəsilə hazırlamışam, slogan və ad hissəsini isə özüm fikirləşmişəm. Mağazanı təbii ki Shopify üzərindən açacağım və aylıq 1 dollarlıq paketi seçəcəm. Şirkət hesabı yox, adi hesab açmağı düşünürəm və əgər ödəmələrdə çətinlik yaransa, bizim kursun Shopify təlimçilərindən yardım istəyəcəm. Marketing vasitəsi kimi sosial media platformalarından və pullu reklamlardan istifadə edəcəm. Buna da TikTok, Pinterest ve Facebook reklamlarına aid eləmək olar. Hal-hazırda isə işimi seçmişəm, auditoriyam bəllidir ve bütün sosial media hesablarını açmışam. Eləcə də davamlı olarak videolar işləyirəm. Üstəlik bir tərəfdən reklamlar haqqında məlumat toplama çalışıram. Təbii ki, daha yaxşı reklamlar vermək için digər tərəfdən isə satacağım məhsulu araşdırıram. Növbəti video çox çuman ki, mən artık satacağım məhsulu tapdıqda ve mağaza qurmağa hazır olduqda gələcək. Hələlik sözünüzə yaxşı baxın, görüşənə dək.